Salam uşaqlar, yeni mövzu həlqəvi qurdların həyat fəaliyyəti. Bugünkü dərs, tədris nəticəsində siz həlqəvi qurdların daxili quruluşunu öyrənəcək, həlqəvi qurdların həyat fəaliyyətini fərqləndirməyi bacaracaqsınız. Həlqəvi qurdlar yastı və sap qurdlarla müqayisədə daha mürəkkəb quruluşa malik canlılardır. Onlar daha inkişaf etmiş canlılar hesab olunur. Onların bədən örtüyü xaricdən dəri qatı ilə əhatə olunub. Dəri xüsusi selik ifraz edən vəzilərdən ibarətdir. Onların ifraz etdiyi selik, soxulcanın həlqəvi qurdların bədənini nəmləndirir, zədələrdən və qurumaqdan qoruyur. Həm dəri, həm həlqəvi, həm uzun əzələlər həlqəvi qurdlarda dəri əzələ kisəsini yaradır. Dəri əzələ kisəsi həlqəvi və uzununa əzələlərdən təşkil olunur. Həlqəvi əzələlərin yığılması nəticəsində soxulcanın bədəninin ön hissəsi yığılır və torpaq qatı arasında hərəkət edir. Uzunlu əzərlərin yığılması hesabına soxulcanın bədəninin ön qatı yoğunlaşır və torpağın hissələrini aralayır. Soxulcan həm həlqəvi uzunlu əzərlərin yığılması hesabına, həm qılcıqların hesabına torpaqda hərəkət edir. Onların torpaqda bu hərəkəti torpağı yumşaldır və nəmləndirir. Həlqəvi qurdların həzm sistemi. Həlqəvi qurdlar inkişaf etmiş həzm sisteminə malikdir. Onların həzm sistemi ağız boşluğu, udulaq, qida borusu, qida borusunun genişlənmiş hissəsi olan çinədan, mədə və bağırsaqlardan ibarətdir. Bağırsaqlar anadəliklə nəhayətlənir. Soxulcan adətən torpaqda olan çürüntülərlə qidalanır. Həm qalıq halında olan qida qalıqları, həm torpağın hissəcikləri anadəlik vasitəsilə bədəndən uzaqlaşdırılır. Çoxqıllı qurdlara aid olan nereid isə su bitkiləri, yosunlar və kiçik onurğasızlarla qidalanır. Zəlilər parazit həyat tərzi keçirir. Onlar ağız hissəsində, ağız sormacında olan əzələvi xortumu vasitəsilə insanın, digər onurğaların dərisini deşir və ora xüsusi maddə ifraz edir. Bu maddə hesabına həm şikarın bədənindəki yaradakı olan qan, həm də ki onun mədəsində olan qan gec laxtalanır, laxtalanmaya məruz qalmır. Məhz zəlilərin bu xüsusiyyətindən istifadə edərək, insanlar qan damar xəstəliklərinin müalicəsində tibb zəlisindən istifadə edirlər. Qan damar sistemi. Həlqəvi qurdlar qan damar sisteminə malik canlılardır. Onların qan damar sistemi qapalı qan damar sistemi hesab olunur. Çünki qan yalnız damarlarda hərəkət edir. Bədən boşluğunda qana rast gəlinmir. Soxulcanın qan damar sistemi bel qan damarı, qarın qan damarı və onlar arasında olan həlqəvi damarlardan ibarətdir. Həlqəvi damarlardan bəziləri yığılaraq qanı bədənin bütün istiqamətinə vurduğuna görə onlar ürək vəzifəsini yerinə yetirir. İri damarlar get-gedə daha kiçik nazik damarlara şaxələnir, onlar kapilyarlar adlanır. Məhz kapilyarlarda mübadilə prosesi baş verir. Soxulcanın qanı qırmızı rənglidir. Tənəffüs sistemi. Ümumiyyətlə, həlqəvi qurdlarda tam inkişaf etmiş tənəffüs sisteminə o qədər də rast gəlinmir. Soxulcan adətən nəm dərisi vasitəsilə tənəffüs edir, oksigeni udur, karbon qazını xaric edir. Bəzi çoxqılların nümayəndəsi olan, məsələn, dənizdə yaşayan qumqurdu xarici qəlsəmələrlə tənəffüs edir. İfrazat sistemi. Həlqəvi qurdlarda inkişaf etmiş ifrazat sistemi var. Bu sistem ilgə şəkilli borucuqlardan ibarətdir və bu borucuqlar metanefridlər adlanır. Metanefridlərin ön hissəsi qıf şəklində genişlənir, ifrazat məhsullarını sonrakı buğumdan kənarlaşdırır. Sinir sistemi. Həlqəvi qurdlarda sinir sistemi də yaxşı inkişaf etmişdir. Onlarda sinir sistemi, udlaq üstü sinir düyünü, udlaq altı sinir düyünü, onları birləşdirən udlaq ətrafı sinir həlqəsi və qarın sinir zəncirindən ibarətdir. Hər düyündən bütün bədənin hissələrinə xüsusi sinir şaxələri gedir. Həlqəvi qurdların bəzi nümayəndələrində hiss orqanları var. Məsələn, nereiddə inkişaf etmiş gözlər, bığcıqlar, lamisə çıxıntıları var. Soxulcanlarda xüsusi hiss orqanları olmasa da, onların dərilərində xüsusi hiss hüceyrələri var və bu hüceyrələr hesabına işığı qaranlıqdan seçə bilir, qidanın dadını duya bilir. Eyni zamanda soxulcanlar mürəkkəb davranış sisteminə malikdir.
Onlar ilin quraqlıq və soyuq vaxtlarında torpağın dərinliyinə gedir. Yağış yağandan sonra torpağın daha üst qatına, daha yaxşı həyat şəraitini tapmaq üçün uyğunlaşır. Eyni zamanda tədqiq edilib ki, onlar öz evlərini, yuvalarını abadlaşdırır. Burada ehtiyat qida maddələri saxlayırlar. Biz həlqəvi qurdlarda regenerasiya qabiliyyətinə də rast gəlirik. Regenerasiyanın nə olduğunu yada salaq, itirilmiş və ya məhv olmuş hissələrin, bədən hüceyrələrinin, toxumalarının bərpasına regenerasiya qabiliyyəti deyilir. Bağırsaq boşluqlar kimi həlqəvi qurdlarda da bu qabiliyyətə rast gəlinir. Çoxalması. Həlqəvi qurdlar hermafrodit canlılardır. Hermafrodit canlının nə olduğunu yada salsaq, əgər bir orqanizmdə həm dişi, həm erkək cinsi hüceyrələr yerləşir, yetişirsə, belə orqanizm hermafrodit orqanizm adlanır. Həlqəvi qurdlarda da toxumluqlar və yumurtalıqlar eyni orqanizmdə ancaq müxtəlif buğumlarda yerləşir. Amma həlqəvi qurdlar çarpaz mayalanır. Mayalanmış fərdin kəmərinin ətrafında selik yaranır. Bu hissəyə yumurta hüceyrələri qoyulur. Bir müddətdən sonra həmin selik adlanan hissə bədəni tərk eləyir. İçərisində yumurtalarla bir yerdə baramaya çevrilir. Müəyyən müddət keçdikdən sonra həmin yumurtalardan kiçik soxulcanlar inkişaf edir. Uşaqlar, gəlin mövzu ilə bağlı bir neçə tapşırığa baxaq. Uyğunluğu müəyyən edək. Burada həzm sistemi, sinir sistemi, qan damar sistemi və ifrazat sistemi verilib. Bel və qarın qan damarları bu qan damar sisteminə aiddir. Metanefridlər, biz qeyd etdik ki, metanefridlər ifrazat sisteminə aiddir. Qudlaq ətrafı həlqə, söhbət sinir həlqəsindən gedir. Qarın sinir zənciri də sinir sisteminə aiddir. Udulaq, həzm sistemi. Dırnaqarası ürək qan damar sisteminə aiddir. Növbəti tapşırıqda müvafiq əlamətləri cədvəlin uyğun xanalarına yerləşdirək. Birinci, finna əmələ gətirə bilər, bu yastı qurduların əlamətidir. Bədən boşluğunda maye olur. Bu həm sap qurdlarda, həm həlqəvi qurdlarda rast gəlinir. Bədən boşluğunda parenxema olur. Bu yastı qurdların xüsusiyyətidir. Qan damar sistemi var. Həlqəvi qurdlarda qan damar sistemi var. Xüsusi hiss orqanları var. Bu da həlqəvi qurdlara aid xüsusiyyətdir. Bədənin əyilməsinə xidmət edən yalnız uzun nəzəllər var. Bu sap qurdlara aid xüsusiyyətdir. Nəhayət, dəri əzələ kisəsi olur. Bu, hər üç tipdə rast gəlinən bir xüsusiyyətdir. Həlqəvi qurdlar haqqında düzgün ifadələri seçək. Həlqəvi qurdlarda dəri əzələ kisəsi olur. Bu, doğru əlamətdir, doğru fikirdir. Soxulcanın cinsiyyətli çoxalmasında erkək və dişi fərdlər iştirak edir. Bu yanlış ifadədir uşaqlar. Çünki biz dedik ki, soxulcan hermafrodit canlıdır. Bədənləri şüalı simmetriyə malikdir. Həlqəvi qurdlar iki tərəfli simmetriyə malikdir. Bu da yanlış ifadədir. Nereid çox qıllı qurdlara aiddir. Bu doğrudur. Dənizlərdə yaşayan çox qıllı qurdların tənəffüs orqanı yoxdur. Bu yanlış ifadədir. Çünki biz qeyd etdik ki, çox qıllı qurdların nümayəndəsi olan qum qurdunda xarici qəlsəmələr vardır. Həlqəvi qurdların əksəriyyəti hermafroditdir. Bu doğru bir fikirdir. Beləliklə uşaqlar, bugünkü dərsimiz bu qədər. Dərsi diqqətlə öyrənin, çalışmaları yerinə yetirin. Hələlik. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu keçilən mövzuların kimyəvi təcrübələrlə təkrarıdır. Uşaqlar, siz keçən dərslərimizdə eyni cinsli, müxtəlif cinsli qarışıqlar haqqında öyrənmisiniz. Eyni cinsli qarışıqlar gözlə, hətta mikroskopla belə görünməyən qarışıqlardır. Lakin müxtəlif cinsli qarışıqlar
adi gözlə görünən qarışıqlardır. Bu qarışıqların ayırma üsulları ilə də tanışsınız. İndi biz verilən tapşırığa əsasən buna aid təcrübələri aparacaq. 3 sınaq şüşəsində natrium xlorid, natrium sülfat və natrium karbonat maddələri verilmişdir. Argen üçün 1 nitrat, barium xlorid və xlorid turşusundan istifadə edərək maddələri təyin edin. Deməli, bizə 3 sınaq şüşəsində natrium xlorid, natrium sülfat və bir də natrium karbonat maddələri verilmişdir. Bunlar bir-birindən fərqlənmir, hamısı rəngsiz mayələrdir. Biz təyin etməliyik ki, hansı sınaq şüşəsində hansı maddə vardır. Hər bir maddəni təyin edən reaktivlər vardır. Məsələn, xlor ionlarını gümüş ionları ilə təyin edirlər, barium ionları sülfat ionlarını təyin edir, karbonat ionlarını turşularla təyin edirik. İndi əgər biz bu sınaq şüşələrindən olan maddələrdən götürüb, üzərinə bu reaktivləri əlavə edəriksə, onda alınan çöküntülərə görə biz təyin edəcəyik ki, hansı sınaq şüşəsində hansı maddə vardır. Əvvəlcə, hansı maddələrdən istifadə edə bilərik? Uşaqlar, əvvəlcə argen üçün bir nitratdan istifadə etsək, birincidə argen üçün bir xlorid çöküntüsü alınacaq, burada da argen üçün bir sulfat çöküntüsü alınacaq. Onda biz təyin edə bilməyəcəyik ki, burada hansı sınaq şüşəsində hansı maddə yerləşir. Eyni zamanda natrium karbonatla da argen üçün bir nitrat çöküntü verəcəkdir. Barium xloriddən istifadə etsək, onda birinci sınaq şüşəsinə barium xlorid əlavə etsək, heç nə müşahidə olunmayacaq. Amma ikinci sınaq şüşəsində və üçüncü sınaq şüşəsində, yəni natrium sülfat olan və natrium karbonat olan sınaq şüşələrində çöküntü alınacaqdır. Onda da təyin edə bilməyəcək ki, hansı sınaq şüşəsində hansı maddə vardır. Xlorid turşusundan istifadə etsək, xlorid turşusu natrium sülfat və natrium xloridlə heç bir reaksiya verməyəcək, ancaq natrium karbonatla qarşılıqlı təsirdə olduqda orada karbon qazı çıxacaqdır. Reaksiya necə gedəcək? Deməli, biz burada çıxan qaza görə o sınaq şüşəsində natrium karbonat olanı təyin edəcək. Ondan sonra ikinci, barium xloriddən istifadə edəcək. Çünki argen üçün nitratdan istifadə etsək, hər iki halda çöküntü alınacaq, biz onu təyin edə bilməyəcək. Amma barium xlorid təkcə natrium sülfatla çöküntü verəcək. Onda ağ rəngli barium sülfat çöküntüsü alınacaq. Nəhayət, natrium xloridin olduğu sınaq şüşəsinə bir qədər argen üçün bir nitrat əlavə etsək, orada argen üçün bir xloridin ağ rəngli çöküntüsü alınacaqdır. İndi gəlin, bunları təcrübələrdə müşahidə edək. Uşaqlar, həmin maddələr, natrium xlorid, natrium sülfat və natrium karbonat bu sınaq şüşələrindəki məhlullardır. Gördüyünüz kimi bunlar eyni cinsli qarışıqlardır. Seçmək olmur ki, hansı sınaq şüşəsində hansı maddə var. Biz bunları təyin etməliyik. Bunun üçün əvvəlcə bu maddədən bir qədər digər sınaq şüşəsinə tökürük. Bir-bir yoxlayaq görək, hansı sınaq şüşəsində hansı maddə var? Öncə, dedim, xlorid turşusundan istifadə eləyəcək. Xlorid turşusu tökəndə qaz alındı. Deməli, bu sınaq şüşəsində, natrium karbonat var idi. Burada qaz şəkilli maddə alındı. Həmin qaz alınan karbonat turşusudur ki, davamsızdır, parçalandı karbon qazına, bir də suya.
Mən artıq bu sınav şüşəsini bir kənara qoyuram. Çünki biz bunu artıq aydınlaşdırdıq ki, burada natrium karbonat var. İndi bu iki sınav şüşəsində natrium sülfat və natrium xlorid vardır. Bunlardan bir qədər götürüb başqa bir sınav şüşəsinə tökürük. Və ora baryum xloridlə təsir edirik. Ağ rəngli çöküntü alındısa, deməli bu sınaq şüşəsinin içərisində natrium sulfat var idi. Bunu da bir kənara qoyaq. Artıq bizdə yerdə qalan deməli məhlul natrium xloriddən ibarətdir. Natrium xloridi təyin etmək üçün ora bir qədər argentium bir nitrat əlavə edirik. Gördüyünüz kimi argentium bir xlorid çöküntüsü alındı. Deməli bu sınaq şüşəsində də natrium xlorid var idi. Keçdiyimiz mövzulara əsasən biz tənişləri necə tərtib etdik? Əvvəlcə reaksiya daxil olan maddələrin kimyəvi formullarını yazdıq. Sonra əmsallaşdırdıq və kimyəvi tənişləri tərtib elədik. Burada biz eyni cinsli qarışıqlardan müxtəlif cinsli qarışıqlar aldıq. Yəni, natrium xlorid də suda yaxşı həll olan maddə idi. Argentium bir nitrat da suda yaxşı həll olan maddədir. Yəni, bunlar eyni cinsli qarışıqlardır. Lakin bunların qarşılıqlı təsirindən argentium bir xlorid çöküntüsü alındı. Burada bu sınaq şüşəsində suda həll olmayan və suda həll olan maddələr oldu. Ona görə biz eyni cinsli qarışıqdan müxtəlif cinsli qarışıq aldıq. Burada isə biz eyni cinsli qarışıqlardan yenə eyni cinsli qarışıq aldıq. Çünki karbon qazı uçur, məhlulda qalır, natrium xlorid, bir də su. Bu da eyni cinsli qarışıq oldu. Burada gördüyünüz kimi, İki mürəkkəb maddə arasında tərkib hissələrinin dəyişməsi ilə reaksiya getdi. Yəni, mübadilə reaksiyası baş verdi. Kimyəvi reaksiyanın siz dörd tipi ilə tanışsınız. Birləşmə, parçalanma, mübadilə, bir də əvəz etmə reaksiyaları. Bax, bu reaksiyaların üçü də mübadilə reaksiyasıdır. Çünki burada mürəkkəb maddələr arasında qarşılıqlı təsir zamanı tərkib hissələri dəyişir. Birinci maddənin əvvəli, ikinci maddənin axırı ilə birləşir. İkinci maddənin əvvəli, birinci maddənin axırı ilə birləşir. Və beləliklə, bir suda həll olmayan, bir də suda həll olan maddə əmələ gəlir. Bu üç reaksiyanın üçü də mübadilə və ya dəyişmə reaksiyasıdır. Uşaqlar, gördüyünüz burada çöküntünün yanında ox aşağı işarə yazırıq ki, bu çöküntünün alınmasını göstərir. Əgər alınan maddə qazdırsa, onda ox istiqamətini yuxarı çəkirik. İndi gəlin dəyişmə reaksiyasına aid başqa bir təcrübələrlə tanış olaq. Sınaq şüşəsinə bir qədər mis 2 sulfat məhlulu əlavə edirəm. Bura bir qədər kalium hidroksid maddəsi əlavə edirəm. Göründüyü kimi mavi rəngli çöküntü alındı. Həmin çöküntü mis 2 hidroksiddən ibarətdir. Əgər həmin çöküntünün üzərinə bir qədər xlorid turşusu əlavə etsəm, onda alınan çöküntü həll olur və mis 2 xloridin suda məhlul olur. Bu, eyni cinsli qarışıqdır. Həmin reaksiyaların tənişlərini yazaq. Mis 2 sulfatın üzərinə kalium hidroksid əlavə etdik. Aldıq mis 2 hidroksidin çöküntüsünü və kalium sulfat. Göründüyü kimi burada eyni cinsli qarışıqlarda müxtəlif cinsli qarışıq aldıq. Mis 2 hidroksid suda həll olmur, çökür. Sonra biz ora bir qədər xlorid turşusu əlavə etdik. Onda çöküntü həll olur və alınır mis 2 xlorid, bir də su. Mis 2 xloridin suda məhlulunu aldıq. Burada müxtəlif cinsli qarışıq eyni cinsli qarışığa çevrildi.
Uşaqlar, siz burada reaksiyanın getmə əlamətlərindən çöküntünün alınması, qazın çıxması halları ilə tanış oldunuz. İndi kalium hidroksidin xlorid turşusuyla reaksiyasına baxaq. Bir qədər sınaq şüşəsinə kalium hidroksid əlavə edirəm. Gördüyünüz kimi rəngsiz mayedir. Ora az miqdar fenoftalein əlavə etdikdə moruğu rəngli məhlul alınır. Qələvi mühiti fenoftaleinlə təyin edirlər. Fenoftaleindir, lakmusdur, metil oranjdır. Bunlar mühiti təyin edən maddələr, indikatorlardır. Fenoftalein qələvi mühitdə bu cür moruğu rəngə boyanır. Əgər biz bunun xlorid turşusu ilə qarşılıqlı təsirini baxsaq, kalium hidroksidin xlorid turşusu ilə qarşılıqlı təsirində neytrallaşma reaksiyası baş verir. Bu zaman rəng itir. Rəng itirsə, bu onu göstərir ki, artıq orada kalium hidroksidin qələvi xassəsi qalmadı. Neytral xassəli kalium xlorid məhlulu alındı. Gördüyünüz kimi, rəngin dəyişməsi də reaksiyaların getmə əlamətidir. Bu reaksiyanın tənliyini yazsaq, kalium hidroksidin üzərinə gəldik xlorid turşusu. Alınır kalium xlorid, bir də su. Burada qələvi öz xassəsini itirdi. Gördüyünüz kimi fenoftaleinlə moruğu rəng verirdi. Moruğu rəng onda yaranmışdı ki, orada qələvi mühit idi. Lakin xlorid turşusuna reaksiya daxil olduqda o rəng getdi. Çünki burada neytrallaşma reaksiyası baş verdi və neytral xassəli kalium xloridin suda məhlulu alındı. Dedim ki, 3 indikatordan istifadə ediriş mühiti təyin etmək üçün fenoftalein, lakmus, bir də metil oranj. Fenoftaleinin öz rəngi rəngsizdir. Gördüyünüz kimi rəngsiz mayedir. Turş mühitdə elə rəngsiz də qalır. Biz turş mühiti fenoftaleinlə təyin etmirik. Lakin lakmus özü bənövşəyi rəngdə olur, lakin turş mühitdə qırmızı rəngə boyanır. Metil oranj özü narıncı rəngdədir, turş mühitdə çəhrayı rəngə boyanır. Qələvi mühitdə isə fenoftalein özü rəngsizdir, moruğu rəngə boyanır. Biraz əvvəl o rəngi siz gördünüz. Lakmus bənövşəyidir, göy rəngə boyanır. Metil oranj isə narıncıdır, sarı rəngə boyanır. İndi indikator olaraq lakmusla mən bu mühiti təyin edəcəm. Baxın, lakmusun öz rəngi bənövşəyidir. Ora bir qədər qələvi töksək. Göründüyü kimi rəng göyərdi. Deməli, bu qələvi olduğu üçün qələvi mühitdə lakmus rəngini göy rəngə dəyişdi. Turş mühitdə isə lakmusun rəngi qızarır. Turş mühitdə rəngini dəyişdi, qızardı. Uşaqlar, yanma prosesi yanan maddələrin oksigenlə qarşılıqlı təsiridir. Məsələn, biz şamı yandırdıqda, burada şam yanır, parçalanır, alınır. Karbon qazı, bir də su, şamın tərkibi karbon hidrogendən ibarət parafinlərdir. Və onların yanmasından karbon qazı bir də su alınır. Burada həm fiziki, həm də kimyəvi proses gedir. Yəni, maddənin parçalanması nəticəsində parçalanma məhsulları karbon qazı su alınır. Eyni zamanda ayrılan istilik nəticəsində şam əriyir, ərimə prosesi fiziki hadisədir. Və işığın ayrılması bu da fiziki hadisəyə misaldır. Əgər mən bu şamın, yanan şamın ağzını şüşə qabla örtsəm, oksigen daxil olmur. Baxın, alov get-gedə kiçilir. Bu onu göstərir ki, oksigen daxil olmasının qarşısını alsaq, yanma prosesi dayanır. Bax, alov get-gedə kiçildi. Əgər mən bunu açsam, təzədən alov yüzlənməyə başladı. Bu onu göstərir ki, oksigen daxil olmadan yanma prosesi getmir. Bilirsiniz ki, yanma üçün əsas şərt maddələrin alovlanma temperaturuna qədər qızdırılması və oksigen daxil olmasını təmin etməkdən ibarətdir. Bu həm də onu göstərir ki, havanın tərkibində oksigen vardır.
Çünkü biz oksigen daxil olmasının karşısını aldık. Orada alov get-gedə sönməyə başladı. Bütün maddelerin yanma prosesi oksigenlə karşılıklı təsir reaksiyalarıdır. Əgər mis məftili közərsək, misin öz rəngi açıq çəhrayı rəngdir. Bunu közərtdikdə get-gedə misin rəngi qaralmağa başlayır. Misin rənginin qaralması onu göstərir ki, misin səthi artıq oksidləşir. Mis iki oksid qara rəngli maddədir. Göründüyü kimi misin rəngi qaralmağa başladı. Deməli, oksidləşmə prosesi getdi. Və yaxud götürsək magnezyum lenti və magnezyum lenti yandırsa, burada da magnezyumun oksigenlə qarşılıqlı təsiri güclü yanma prosesi baş verir və yanma nəticəsində magnezyum yanır, oksidləşir və metal artıq öz xassəsini saxlamır. Hər iki reaksiyanın tənliyini yazaq. Mis oksigenlə qarşılıqlı təsirdə oldu. Alındı mis iki oksid. Əmsallaşdırırıq. Magnezyum oksigenlə qarşılıqlı təsirdə oldu. Yəni yandı, əmələ gəldi magnezyum oksid. Siz kimyəvi reaksiyaların getmə əlamətlərindən tanış oldunuz. Bu reaksiya birləşmə reaksiyasıdır. Gördüyünüz kimi reaksiyanın sol tərəfində iki maddə, sağ tərəfində isə bir mürəkkəb maddə alındı. Bu birləşmə reaksiyalarıdır. İndi gəlin əvəz etmə reaksiyalarından nümunə göstərək. Uşaqlar, bura bir qədər çink parçası töküb üzərinə xlorid turşusu əlavə edirəm. Bu zaman reaksiya baş verir. Və reaksiya nəticəsində qaz çıxır. Çıxan qaz hidrogen qazıdır. Hidrogen qazı yanan qazdır. İndi həmin reaksiyaların kimyəvi tənliyini yazıram. Uşaqlar, çink, xlorid turşusu ilə reaksiya girdi. Alındı çink xlorid, bir də hidrogen qazı. Bu əvəz etmə reaksiyasıdır. Burada çink hidrogeni əvəz etdi və hidrogen qaz şəklində ayrıldı. Gördüyünüz kimi hidrogen yanan qazdır. Əziz şagirdlər, ətrafımızda, yaşadığımız mühitdə çoxlu kimyəvi reaksiyalar gedir. İnsanlar təbiətdəki maddələrdən yeni maddələr alınır və öz məqsədləri üçün bunlardan əşyalar istehsal edir. Hətta yediyimiz qida maddələri belə orqanizmdə çoxlu biokimyəvi çevrilmələrə məruz qalır. Orqanizm üçün lazım olan maddələr alınır. Ona görə insan böyüyür, inkişaf eləyir, bir ömür yaşayır. Və biz çoxlu müxtəlif əşyalardan istifadə edirik ki, bunlar hamısı kimyanın sayəsində istehsal olunmuş, alınmış əşyalardır. Ona görə kimya həyatdır. Allotropiya haqqında keçmişik, hansı elementlərin hansı allotropik şəkil dəyişmələr əmələ gətirməsi haqqında öyrənmişsiniz. Buna aid bir tapmaca təqdim edirəm. Eyni tərkibli olub atom kristal qəfəslik. Deyin neçə qardaşı, hansımız yaraşıqlı, hansımız tünd rənglik, hansımız çox bərk olub şüşəni də kəsirik, hansımız şəkil çəkib yazırıq, əriyirik. Əgər bizi tapsanız, söyləyin ki, biz kimik. Uşaqlar, bu allotropiya dərsinə aid bir tapmacadır. Bu sual isə atalar sözü ilə ifadə olunmuş sualdır. Siz reaksiyanın növlərini öyrənmişsiniz. Yersiz gəldi, yerli qaç. Reaksiyanı təyin edin. Burada sizə 5 dənə kimyəvi reaksiya təqdim olunur. Fikrə əsasən hansı reaksiya olduğunu təyin edəcəksiniz. Bu da məntiqi sualdır. Tək ayaqlıdır, heç kəsi saymır. Maddəni təyin edin. Bəsit maddələr haqqında bilirsiniz. Onların yazılışı haqqında keçmişik. Xlor, oksigen, helium, azon, azot. Cavablarınızı düşünün.
Aziz şagirdler, bununla da dersimiz bitti. Pandemiya dövründə işlənilən bütün əşyalar, bütün dərman maddələri, preparatlar hamısının tərkibi müəyyən kimyəvi maddədən ibarətdir. Hətta əllərinizi spirtlə tez-tez dezinfeksiya edirsiniz. Etil spirti də kimyəvi maddədir. Etil spirtindən tez-tez istifadə edin, maska taxın və sosial məsafəni qoruyun. Sağ olun, sağlıqla qalın. Hello, dear seventh graders. I warmly welcome all of you in my today's lesson. In our previous lesson, we spoke about natural disasters. Today, we'll be talking about thunderstorms and lightnings. And the topic of our today's lesson is Under the Oak Tree from Unit 5, Lesson 4. By the end of our today's lesson, we'll have been able to find out why it is dangerous to stand under a tree in a thunderstorm. Okay, let's get started. Let's start as usual with vocabulary section with key words. Bay is a part of the sea or of a large lake that is enclosed by a wide curve of the shore. A pictorial panorama of a bay and a mysterious tower open in front of their eyes. The next word, a lightning, a very bright flash of light in the sky that happens during thunderstorms. There was a bright flash of lightning. To yell, to shout loudly. For example, you are crazy, he yelled. Let's continue. Gaseous, containing gases. Possibly gaseous in nature or maybe even pure energy. To pull away, to start moving. To grab, to take or hold something with your hands suddenly. Children, we can also use this verb figuratively. For example, David's speech impressed me and his words grabbed my attention. In our text, let's see how we can use this verb. Somebody grabbed me and pulled me away from the tree. Then, a thunderstorm. Thunderstorm is a storm with thunder and lightning. A thunderstorm is the result of lightning. There was a loud thunder. It was a thunderstorm. And today, our grammar focus is the past continuous tense form. You know the present simple tense form, the present continuous tense form, past simple tense form and the present perfect. Today we are going to learn the past continuous tense form. Let's study together. I would like to draw your attention to this slide. So the structure, subject plus the verb to be in the past form, it will be was and were, plus main verb and plus the ing ending and plus modifier. For example, I was helping my mom. You, we, they were laughing happily. He, she, it was playing chess. Well, now let's learn how to make negative sentences. We say subject, this is the structure, subject, plus the verb to be in the past form, was, were, plus a negative particle note, plus main verb, and with the ending ing and modifier. I was not helping my mom. Contraction wasn't. I wasn't helping my mom. You, we, they were not. Contraction weren't laughing happily. He, she, it was not. Wasn't playing chess. Well, and let's learn how to make general questions. As you see, dear students, we use the verb to be in front of the subject. First comes the verb to be, then plus subject, then plus main verb with ing form and plus modifier. Was I helping my mom? Were they laughing happily? Was he, was she, was it playing chess? Well, and now let's learn how to make special questions. We place question words who, where, what,
when, what time, how many, how much, in front of the verb to be in the past form, and then plus subject, then plus main verb with ing form and modifier. For example, who was I talking to when the phone rang? Or where were you playing football last night? Or what were you doing at 6 o'clock yesterday? Well, now let's learn when we use past continuous tense form. So we use the past continuous tense form to say that the action was in progress at the definite moment in the past. The action had already started but hadn't finished. Okay? Let's study. So, at 4 o'clock, I started reading a book. At 8 o'clock, I finished reading the book. And at 6 o'clock, I was reading a book. So, 6 o'clock is a specific time. Okay? The action was in progress at a specific time in the past. She was reading a book at 6 o'clock yesterday. That's our sample. Or I was reading a book at 6 o'clock yesterday. Then, we also use the past continuous tense form to describe the action that was in a progress at every moment in a certain period of time. Yesterday, she was sitting at her desk and work all day. You were working all day yesterday. What were you doing at 9 p.m.? You see, dear children, yesterday she was sitting at her desk at work all day. The action was in progress at every moment during a period of time. Then, we also use the past continuous tense form with the past simple tense form. The past continuous tense form refers to a longer background action, okay, that is interrupted by a short action. The past simple tense form refers to a short action that interrupts the longer background action. When the teacher entered the room, the students were sitting at the desk. Or when I found my sister, she was cooking. Okay, dear children, let's learn which adverbial modifiers of time are used with the past continuous tense form. So, we say, at 5 o'clock yesterday, for example, I was doing my homework at 5 o'clock yesterday. All day, she was reading a book all day, or she was working in the garden all day. As you see, the action was in progress at every moment during a period of time. From 4 to 8, I was preparing for my exams from 4 to 8. When you came, for example, when you came, I was talking to my mom. While, if two actions were in progress simultaneously at the same time, we used both parts of our sentence in the past continuous tense form. For example, while you were reading a book, I was vacuuming the carpet. Or while my mom was cooking, I was reading a book. At this time yesterday, what were you doing at this time yesterday? Okay, so pay attention. We use when plus short action, okay? Past simple tense form. We use while plus long action, past continuous tense form. I was checking the tests when my student called me. So, I was checking the test when my student called me. When my student called me, don't forget we put here comma. I was checking the test. My students called me while I was watching TV. Okay? Here we don't need a comma. But again, when our sentence starts with when and while, we use comma. Okay? While I was watching TV, my student called me. While I was watching TV, then we use a comma, my student called me. When my student called me, a comma, I was checking the test. Okay, don't forget the usage of commas. And pay attention to my infographics. Let's summarize. So we use the past continuous tense form with some past habits. She was constantly singing, for example. We use with always, forever, constantly, at that time, in those days. For example, in those days, he was acting on the stage.
Story background. The birds were singing and the sun was shining. Amy sat down. We use with the past simple, okay? Then for overlapping action. I was walking to the station when I met John. Use with when plus past simple or 2 o'clock or 7 p.m. Okay, and when we have emphasis of length of action. I was working in the garden all day. Use with all day, all evening, or 4 hours. Dear students, now I want to present you interesting video material about lightning. Watch carefully and you will learn how lightning occurs. During summers, the ground is hot and it heats the air above it. The warm air rises. As the air rises, all temperatures at the highest pulls the water vapor down, which forms the cloud. As more and more air continues to rise, the cloud gets bigger and bigger. Now the cloud becomes a thunder cloud. Lots of small pieces of ice are bumping each other as they move around. You've already studied whenever two objects rub against each other, charges are produced. Even here, clouds develop an electric charge. The particles with the positive charges accumulate at the top of the cloud, and the particles with the negative charges sink to the bottom of the cloud. As I mentioned, there are huge accumulations of charges at the bottom of the cloud. Very strong negative charge repels the electrons on the surface of the ground and makes the ground positively charged. Since these charges are opposite, they should attract each other and make each other neutral. Right, why doesn't that happen? Because there is air between these particles, air doesn't allow electric charges to flow through easily, so the charges go on accumulating without becoming neutral. Charges from the clouds get discharged. There is a negative charge in the cloud and a positive charge on the earth. As we know, unlike charges attract each other, so positive and negative charges meet producing stripes of bright light. We see these stripes as lightning. Charges are developed in clouds due to collision. Lighter positively charged particles form at the top of the clouds. Heavier negatively charged particles sink to the bottom of the cloud. This induces a positive charge on the earth. Lightning is a sudden discharge of a charge between clouds. We have exercise number 2 in our student book. We have to read the passage with correct intonation, define the main idea of it, and add our own idea, and answer the question, why is it dangerous to stand under a tree in a thunderstorm? So let's read together. Dear children, pay attention. I have underlined the sentences that are used in the past continuous tense form. One afternoon last summer, I was playing football with some friends near the park. It was a warm afternoon, but the sky was full of dark gray clouds. My best friend Simon and I were playing football on the same team. While Simon was running with the ball, I fell on him. He lost the ball. Simon got really angry and shouted at me. We were still arguing about it. Suddenly, it began to rain very hard. Then there was a bright flash of lightning, and a few moments later, there was a loud thunder. It was a thunderstorm. I tried to run home, but my knee hurt from the fall, so I stood under a big oak tree to get out of the rain. I wanted to call my brother on my mobile. At that time, somebody grabbed me and pulled me away from the tree. I fell on the ground. When I opened my eyes, I saw Simon. "You're crazy!" he yelled. I was shocked. I couldn't believe my best friend was so angry with me for just a silly football game. There was another flash of lightning, and it hit the big oak tree. When I turned round, I saw the oak tree burning. I was under it 10 minutes ago, I said to myself.
You are crazy, Simon answered. Don't you know it is dangerous to stand under a tree or use a mobile phone in a thunderstorm? Only then I realized the situation. Well, dear children, if you have paid attention, we have used new words, lightning, flash of lightning, thunderstorm, and the past continuous tense form. And now let's learn, while it is dangerous to stand under a tree in a thunderstorm. So, dear students, the air surrounds lightning experiences increase of atmosphere and pressure, and this causes air to expand quickly. Okay, a pop of atmosphere is what we call a thunderstorm. Thunderstorm is a result of lightning, and lightning is a result of electrical current. That is a result of positive and negative charges that build up in a cloud. We have learned about this. As we know, the trees are the tallest objects within our environment. Trees make targets for lightning. However, trees don't have as many ions as humans do. So, if the top of the tree is struck by lightning and a person is standing under a tree, okay, the lightning, the current of lightning, can travel from the top of the tree to the down and the jump on a human or on a person, okay? Because humans are better conductors than trees, okay? Now I think you have understood why it is dangerous to stand under a tree in thunderstorms. One more time, I'm repeating. When a top of the tree is struck by lightning, the current can travel from the top to the down of the tree and the jump on a person or a human conductor. And we have exercise number 4 on page 81. Let's do together. We have to open the brackets and use the verbs in the correct tense form. Murat, in the bracket, to watch the DVD at that time yesterday. So, how can we make a correct sentence in the past continuous tense form? We'll say, Murat was watching the DVD at that time yesterday. The second, the boys, again in brackets, to play football at that time yesterday. The boys were playing football at that time yesterday. Then, we couldn't go out because it, in the bracket, to rain. We couldn't go out because it was raining. It was a beautiful morning. The sun in the bracket to shine and the birds in the bracket to sing. The sun was shining and the birds were singing. Okay, then Mary in the bracket to search some information about flowers in the internet cafe. When we in the bracket to reach there. So Mary was searching some information about flowers in the internet cafe when we reached there. Dear students, that is all for today. I think that our today's lesson has been productive, as you have learned about lightning, thunderstorms, and you have found out why it is dangerous to stand under a tree in a thunderstorm or use a mobile phone. And at the end of our lesson, as usual, I would like to remind you about your hygiene rules. If you don't want to be exposed to coronavirus disease, you have to follow your hygiene rules. Wash your hands during the day many times or rub them with alcohol or antiseptic. Eat nutritious, healthy diet. Wear masks, keep social distance, and stay healthy. Until the next time, I'm telling you goodbye. Ta-ta. See you next time. Salam əziz şagirdlər. Bizim bugünkü mövzumuz iqlim və iqlim qurşaqları Azərbaycanın iqlimi mövzusu olacaq. Gördüyünüz kimi iki şəkildə insanların fərqli geyimləri təsvir olunub. Amma hər iki şəkildə yanvar ayıdır.
İlin eyni ayında müxtəlif geyimlərin olmasının səbəbi sizcə nədir? Gəlin tapşırığa diqqət edək və verilənləri uyğunlaşdıraq. Birinci, ekvatorial zonadır. Burada ekvatorial meşələr olacaq. Ona görə birinciyə anı qeyd edirik. İkinci, Avstraliya təsvir olunub. Avstraliyada kengurular göstərilib. Üçüncü, Antarktidada. Bildiyiniz kimi, Antarktidada pingvinlər yaşayır. Üçə beyni əlavə edirik. Dördüncü, Böyük Səhra göstərilib. Böyük Səhraya məxsus Səhra deyini aid edirik. Beşinci, Şimal Buzlu Okeanı təsvir olunub. Bilirsiniz ki, Ağaya yaşayır Şimal Buzlu Okeanda. Ona görə yeni 5-ə əlavə edirik. Altıncı, Bizon təsvir olunub. Şimali Amerikada yaşayır. F-ə əlavə edirik. Yer kürəsində bu müxtəlifliyin səbəbi nə ola bilər? Yəqin ki, əziz şagirdlər, siz də müəyyən etdiniz ki, burada iqlim fərqliliyi var. İqlim fərqi olduğu üçün buradakı canlılar da, su sahəsi də, yer səthinin digər komponentləri də fərqli olur. Aşağı siniflərdə biz keçmişik ki, hava troposferin aşağı qatının fiziki vəziyyətidir. İqlim isə müəyyən ərazi üçün xarakterik olan il boyu təkrarlanan hava rejimidir. Yer kürəsində iqlim müxtəlifliyini təsvir etmək üçün bölgə aparılmışdır. Bu bölgə iqlim qurşaqlarını əmələ gətirir. 13 iqlim qurşağı mövcuddur. Onun 6-sı keçid, 7-si isə əsas iqlim qurşağıdır. Dünyada müxtəlif təsnifatlar mövcuddur və bu təsnifatlardan ən qanuna uyğunu 13 iqlim qurşağı olduğu üçün bizim ölkəmizdə də bu təsnifat keçirilir. Ekvator boyu ərazilərdə ekvatorial iqlim qurşağı yayılmışdır. Ekvatorial iqlim qurşağı il boyu isti və rütubətli olur. Burada buludlu hava şəraiti mövcuddur. Ona görə də canlı aləm ilə zəngindir. Cənubi Amerika, Afrika, Avrasiya materiklərində yayılmışdır. Tropik iqlim qurşağı, gördüyünüz tropik iqlim qurşağı həm şimal yarım kürəsində, həm də cənub yarım kürəsində. Tropik iqlim qurşağı isə isti və qurudur. Burada yağıntıların miqdarı azdır. Hava həddindən artıq istidir. Yağıntıların miqdarı az olduğuna görə quraq iqlim müşahidə olunur. Mülayim iqlim qurşağı şimal yarım kürəsində, mülayim iqlim qurşağı cənub yarım kürəsində. Mülayim iqlim qurşağı isə mülayim hava şəraitinə malikdir. Burada fəsillər aydın nəzərə çarpır. Ona görə də ərazinin müəyyən hissələrində iqlim fərqləri yaranır. Bu iqlim fərqlərinin yaranma səbəbi nədir? Mən onu sizə izah edəcəyim. Və Arktik iqlim qurşağı, Şimal Buzlu Okean və onun adalarını əhatə edir daha çox və Antarktik iqlim qurşağı Antarktidanı əhatə edir. Mənim sadaladığım bu iqlim qurşaqları, yəni ekvatorial, tropik, mülayim, Arktik və Antarktik əsas iqlim qurşaqlarıdır. Bəs əsas iqlim qurşaqları keçid iqlim qurşaqlarından nə ilə fərqlənir? Əsas iqlim qurşaqları öz hava kütlələrinə malikdir. Keçid iqlim qurşaqları isə hansı iqlim qurşaqları arasında yerləşirsə, həmin iqlim qurşaqlarının hava kütləsinə malik olur. Keçid iqlim qurşaqları, subekvatorial iqlim qurşağı həm şimalda, həm də cənubda. Subtropik iqlim qurşağı, bu sarı rənglə təsvir olunmuş, subtropik. Subarktik iqlim qurşağı şimalda, subantarktik iqlim qurşağı isə cənubda yerləşir. İndi gəlin müşahidə edək, görək. Keçid iqlim qurşaqları
əsas iqlim qurşaqlarının arasında yerləşirsə, burada nə baş verəcək? Subekvatorial iqlim qurşağında yayda ekvatorial, qışda isə tropik hava kütləsi üstünlük təşkil edir. Baxaq, əziz şagirdlər, biz söylədik ki, keçid iqlim qurşaqlarının özlərinin hava kütləsi yoxdur. Subekvatorial iqlim qurşağı, ekvatorial və tropik iqlim qurşağı arasında yerləşdiyinə görə, yayda ekvatorial, qışda isə tropik hava kütlələri hakim olur. Siz düşünə bilərsiniz ki, nə üçün yayda, qışda, bəs əksinə ola bilməzmi? Bu nədən asılıdır? Bu isə, əziz şagirdlər, yerin günəş ətrafındakı hərəkətindən, yəni yerin günəş ətrafında vəziyyətindən asılıdır. Subtropik iqlim qurşağında yayda tropik, qışda isə mülayim hava kütlələri hakim olur. Əgər keçid iqlim qurşaqlarında qonşu hava kütlələri hakim olursa, hansı hava kütləsi hansı fəsildə hakimdirsə, o hava kütləsinin iqliminə malik olur. Məsələn, subtropik iqlim qurşağında yayda tropik hava kütlələri hakim olursa, yay isti və quru olacaq. Qışda mülayim hava kütlələri üstünlük təşkil edirsə, qış isə mülayim keçəcək. Subarktik iqlim qurşağında isə yayda mülayim hava kütlələri hakim olur, qışda isə arktik hava kütlələri. Yayda mülayim hava kütlələri hakim olduğuna görə hava mülayim, rütubətli. Qışda arktik hava kütlələri hakim olduğuna görə qış isə soyuq, quru, şəffaf keçir. Həmçinin subantarktik iqlim qurşağında da yayda mülayim, qışda isə antarktik hava kütlələri hakim olur. Diqqət edək görək iqlim qurşaqları hansı materikləri əhatə edir. Biz baxsaq görərik ki, Avrasiyada bütün iqlim qurşaqları mövcuddur. Şimali Amerikada ekvatorial iqlim qurşağından başqa bütün iqlim qurşaqları mövcuddur. Afrikada ekvatorial, subekvatorial, tropik və subtropik həm şimalda, həm də cənub yarım kürəsində deməli, burada iqlim qurşaqları təkrarlanır. Nə üçün? Çünki ekvator onun mərkəzindən keçdiyinə görə. Cənubi Amerika materikində hansı iqlim qurşaqları mövcuddur? Ekvatorial, subekvatorial, tropik, subtropik və mülayim iqlim qurşaqları. Subekvatorial iqlim qurşaqları burada təkrarlanır. Avstraliyada subekvatorial, tropik, subtropik iqlim qurşaqları yerləşir. Antarktidada isə antarktik və subantarktik iqlim qurşaqları yerləşir. Biz bu iqlim qurşaqlarını necə təyin etdik? Əziz şagirdlər, görürsünüz ki, rənglər hansı iqlim qurşağını təsvir edirsə, o aşağıda göstərilib. Bizə belə bir tapşırıq verilib. Materiklərə uyğun iqlim qurşaqlarını müəyyən etməliyik. Mən onu indi sizə göstərdim və tapşırığı yerinə yetirək. Söylədik ki, Avrasiyada bütün iqlim qurşaqları mövcuddur. Nə üçün? Çünki ekvatordan şimal qütbünə qədər çox geniş ərazini əhatə etdiyinə görə. Şimali Amerikada söylədik ki, ekvatorialdan başqa bütün iqlim qurşaqları mövcuddur. Cənubi Amerikada ekvatorial mövcuddur, subekvatorial var, tropik, subtropik, mülayim, subarktik, subantarktik, bu arktik və ya antarktik iqlim qurşaqları mövcud deyil. Afrikada ekvatorial, subekvatorial, tropik və subtropik iqlim qurşaqları mövcuddur. Avstraliyada subekvatorial və tropik, Antarktidada isə subantarktik və antarktik. Sizə verilən tapşırığı belə yerinə yetirəcəksiniz. Öyrəndiklərinizi yoxlayın tapşırığına diqqət edək. Verilmiş iqlim qurşaqları və xüsusiyyətlər arasında uyğunluğu tapmalıyıq. İl boyu isti və rütubətlidir. Ekvatorial. Hava kütlələri quru və istidir. Bu, tropikə aiddir. Soyuq və qurudur. Arktik və
ve Antarktik nispeten rütubetli ve mülayim. Bu ise mülayim aiddir. Ne öğrendiniz? Tapışılığına dikkat edek. Troposferin özüne məxsus əlamətleriyle fərqlənən ve hareket eden nəhəng hissələri nə adlanır? Hava kütlələri. Hakim hava kütlələrinin təsiri ilə iqlim qurşaqları yaranır. Əsas iqlim qurşaqlarının özünə məxsus hava kütlələri olur. Keçid iqlim qurşaqlarının isə özünə məxsus hava kütlələri olmur. Əziz şagirdlər, Respublikamızın təbiətinin müxtəlifliyi nə ilə əlaqədardır? Görürük ki, müəyyən ərazilərdə göstərilən müəyyən təbii komponentlər müxtəlifdir. Meşələr, buzlaqlar, çəmənliklər, yarım səhralar təsvir olunur. Nə üçün? Ölkəmizin müxtəlif ərazilərində müxtəlif komplekslər yaranır. Yəqin ki, siz də müəyyən edə bildiniz ki, bu, ərazilərdə iqlimin fərqli olması ilə əlaqədardır. Respublikamızın ərazisi subtropik, qismən mülayim iqlim qurşağında yerləşir. Ərazi daxilində müxtəlif fərqlər olduğuna görə, Respublikamızda müxtəlif iqlim sahələri yaranır. Bu iqlim sahələrinə yarım səhra və quru çöl, mülayim isti, soyuq və dağ tundra iqlimi aiddir. Yarım səhra və quru çöl iqlimi Respublikamızın 50%-dən çoxunu əhatə edir. Respublikamızda mütləq maksimum və mütləq minimum temperaturlar bu iqlim tipində müşahidə olunmuşdur. Xəzər sahillərindən 600-800 metr mütləq hündürlüyədək olan əraziləri əhatə edir. Yay ayları isti quraq, qış ayları isə mülayim rütubətli keçir. Naxçıvanın arazboyu düzənliklərində isə qış ayları şaxtalı və soyuq keçir. Yarım səhra və quru çöl iqlimində yerləşən ərazilər Samur dəvəçi ovalığı, Abşeron qobustan, Kür araz ovalığı, arazboyu düzənliklər, Ceyran çöl, Acınuhur və Naxçıvan arazboyu düzənlikləridir. Əziz şagirdlər, siz də bunu göstərilən rənglərə əsasən müəyyən edə bilərsiniz. Mülayim isti iqlim. Mülayim isti iqlim isə ölkə ərazisinin 30%-ə qədərini əhatə edir. Mülayim isti iqlimdə yerləşən ərazilər Böyük Qafqaz dağları, Kiçik Qafqaz dağları, Lənkəran ovalığı, Talış dağları mülayim isti iqlimdə yerləşir. Lənkəran ovalığında yağıntılar ilin soyuq dövründə, Kiçik Qafqaz dağlarında və Qanıq Əyriçayda isə ilin isti dövründə düşür. Talış dağlarının ətəklərində isə yağıntılar il boyu bərabər paylanır. Soyuq iqlim. Respublikamızın ərazisində 1400-2700 metr mütləq hündürlüklər arasında yerləşən ərazilərə əhatə edir. Yayıldığı ərazilər Böyük Qafqaz dağları, Kiçik Qafqaz dağları, Naxçıvan ərazisidir. Ölkə ərazisinin 20%-ə qədərini əhatə edir. Yay mülayim, qış isə şaxtalı keçir. Dağ tundra iqlimi. Respublikamızda 2700 metrdən yüksək olan ərazilərdə yayılmışdır. Orta illik temperatur 0 dərəcə Selsiyusdan aşağıdır. Qış çox şaxtalı, yay isə çox soyuq keçir. Yüksək dağ zirvələri buzlaqlarla örtülmüşdür. Baxaq görək hansı əraziləri əhatə edir. Böyük Qafqazda 2700 metrdən yüksək əraziləri, həmçinin Kiçik Qafqaz və Naxçıvanda bu hündürlükdə olan əraziləri əhatə edir. Tapşırıqlara diqqət edək, öyrəndiklərinizi tətbiq edin tapşırığında. Sizdən iqlim tiplərini
komplekslərə uyğunlaşdırmaq tələb olunur. Buzlaq təsvir olunmuşdur. Əgər buzlaq təsvir olunubsa, çox yüksək dağlıq ərazidir. Odur ki, dağ tundra iqlimi olacaq. Mülayim isti iqlim daha çox orta dağlıqda yayıldığına görə, iqlim əlverişli olduğu üçün burada meşələr yayılmışdır. Yarım səhra və quru çöl iqlimində yarım səhralar, soyuq iqlimdə isə dağ çəmənlikləri. Öyrəndiklərinizi yoxlayın tapşırığında iqlim tiplərinin hansı ərazilərdə yayıldığı soruşulur. Nümunə göstərilmişdir yarım səhra və quru çöl iqlimi. Biz buraya əlavə edə bilərik. Məsələn, Ceyran çöl, Mülayim isti iqlim, Lənkəran ovalığı, Qanıq əyri çay, Kiçik Qafqazın alçaq dağlığı, Əziz şagirdlər, siz fiziki xəritə ilə iqlim xəritəsini tutuşduraraq başqa əraziləri də cədvələ yaza bilərsiniz. Soyuq iqlimə malik olan ərazi Qarabağ vulkanik yaylası. Dağ tundura iqlimi. Misal göstərə bilərik. Yüksək zirvələr. Respublikanın quraq ərazilərində bəli, yarım səhra, quru çöl iqlimi mövcuddur. Böyük və kiçik Qafqaz dağlarının, Talış dağlarının, Lənkəran ovalığının ərazisində mülayim isti iqlim hakimdir. Respublikamızda 1400-2700 metr mütləq yüksəklikdə doğrudur, əziz şagirdlər, soyuq iqlim. ...2700 metrdən yüksəklikdə isə, bəli, dağ tundra iqlimi mövcuddur. Əziz şagirdlər, onu da diqqətinizə çatdırım ki, Azərbaycan dünyada yeganə ölkələrdəndir ki, onun demək olar ki, əksər ərazilərində iqlim çox əlverişlidir. Həm iqlim, həm də relief baxımından əlverişli olduğu üçün Azərbaycanın demək olar ki, 90%-dən artıq ərazilərində yaşayış mümkündür. Əziz şagirdlər, sağlamlığınızı qorumaq məqsədi ilə maska taxmağı, məsafə saxlamağı, şəxsi gigiyena qaydalarına əməl etməyi unutmayın. Unutmayın ki, siz özünüzü COVID-19 virusundan qorumaqla həm də ətrafınızı qorumuş olursunuz. Sağ olun, növbəti dərsdə görüşənə dək. Salam, əziz şagirdlər. Bugünkü dərsimizdə biz Python proqramlaşdırma dilində iç-içə budaqlanmadan danışacaq. Əvvəlcə, ötən dərslərdə keçdiklərimizə nəzər salaq. Gəlin, belə bir mini oyuna baxaq. Şərt belədir ki, oyunçu fikrində iki tərəvəz tutub. Daha doğrusu, iki tərəvəzdən birini tutub. Yelpənək və ya pomidor fikrində tutur. Sonra proqram suallar verir və oyunçunun fikrində tutduğu əşyanı tapır. Oyunçunun fikrində tutduğu tərəvəzi tapmaq üçün proqram bizdən müxtəlif suallar soruşur.
Bizə hansı alqoritmik konstruksiya lazım olacaq? Xətti, budaqlanan yoxsa dövri? Bildiyiniz kimi, alqoritmik konstruksiyanın 3 növü vardır. Xətti alqoritmlər, dövrə alqoritmlər və budaqlanan alqoritm. Xətti alqoritmlərdə əmrlər bir-birinin ardınca baş verir. Əmrlər heç bir şərtdən asılı olmadan xətti formada bir-birinin ardınca baş verir. Budaqlanan alqoritmlərdə müəyyən bir şərt olur, şərtdən asılı olaraq müəyyən əmrlər icra olunur. Dövrü alqoritmlərdə isə müəyyən əmrlər dövrü olaraq təkrarlanır. Bizə bu proqramda budaqlanan alqoritm lazım olacaq. Python dilində budaqlanmanı necə təsvir etmək olar? Gəlin, əvvəlki dərslərdən keçdiklərimizə nəzər salaq. Python-da budaqlanmanın təsviri adi dildəki təsvirə çox bənziyir. Lakin bir sıra fərqli əlamətlər vardır. Oxşar cəhətlərə nəzər salsaq, biz adi danışıq dili ilə Python proqramlaşdırma dilini müqayisə etsək, proqramlaşdırma dilinin adi danışıq dilinə bənzədiyini görərik. Məsələn, if ingilis dilindən tərcümədə əgər mənasını verir. Biz danışıq dilində də əgərdən istifadə edirik, proqram kodunda da əgər sözündən, yəni if sözündən istifadə edirik. Else də ingilis dilindən tərcümədə əks halda mənasını verir, yəni biz adi danışıq dilində də onsuz da əks halda sözündən istifadə edirik. Print ingilisindən tərcümədə əks etdir mənasını verir. Ekranda əks etdirilməsi lazım olan cümlələr kodda da eyni formada adi dildəki kimi yazılır. Amma fərqli cəhətlər odur ki, koddakı şərt dəyişənlərlə ifadə olunur. Adi danışıq dilində hər hansı qiyməti dəyişənə mənimsətmirik. Və yaxud da biz vərəq üzərində yazı yazanda belə bir iki nöqtəyə çox da diqqət eləmirik. Amma proqram kodunda iki nöqtə vacibdir. Əks halda sözündən sonra da iki nöqtə yazılır, amma adi danışıq dilində belə hal yoxdur. Budaqlamanın daxilindəki əmrlər sətrin əvvəlindən soldan boşluq buraxılmaqla yazılır. Adi danışıq dilində və yaxud da adi yazıda belə hal mümkün deyil. Python-da budaqlamanın sintaksisi gördüyümüz formadadır. Əgər if şərt yazılır, şərtdən sonra iki nöqtə mütləq qoyulmalıdır. Daha sonra bu şərt ödəndikdə verilən əmrlərdir. Əmrlər gördüyünüz kimi soldan boşluqla yazılıb. Bu deməkdir ki, şərt ödəndikdə bu iki əmr icra olunacaq. Əks halda digər iki əmr icra olunacaq. Sondakı əmr şərtimizdən asılı olmayaraq icra olunacaqdır. Python-da budaqlanmanın sintaksisi qeyd etdiyimiz kimidir. Ən əsas qeyd olunmalı məqamlar şərti operatorların yazılış qaydasıdır, soldan boşluqlardır və iki nöqtələrdir. Bunları yaddan çıxarmaq olmaz. Alqoritmi müzakirə edək və blok skemi tərtib edək. Şərt belədir, oyuncu fikrində iki tərəvəzdən birini tutur, yelpənək və ya pomidor. Proqram onu tapmaq üçün müxtəlif suallar verir. Oyuncu həmin suallara müvafiq cavablar verir və proqram o tərəvəzi tapır. Hansı şərti yoxlamaq daha əlverişli olar? Proqram əşyanın aşağıdakı parametrlərini müəyyən edə bilər. Bu hansı parametrlərdir? Forması, yumru və ya uzunsov olması, rəngi, qırmızı və ya yaşıl olması, ölçüsü böyük və ya kiçik olması. Ümumiyyətlə, əşyanın parametrlərini xarakterizə etmək üçün onun müəyyən özünə məxsus xüsusiyyətlərini nəzərdən keçirmək lazımdır. Rəngi yoxlamaq lazımdır. Qırmızı yoxsa yaşıl. Biz elə bir sual müəyyənləşdirməliyik ki, həmin sualın cavabı bəli və ya xeyir olsun. Məsələn, sual bu şəkildə ola bilər. Rəng yaşıldır. Əgər rəng yaşıldırsa, proqram kodu yaşıl rənglə daxil olunan rəngi müqayisə edəcək. Əgər rəng yaşıldırsa, ekranda əks olunacaq, tapdığım bu yelpənəkdir. Əks halda bir daha şərt qoyulur, rəng qırmızıdır. Əgər rəng qırmızıdırsa, bəli halına uyğun komanda icra olunacaq, yəni ekranda əks olunacaq, tapdığım bu pomidordur. Digər halda isə heç bir komanda icra olmayacaq. Əgər alqoritmin blok skemində budaqlamalar bir-birinin ardınca yerləşirsə, o zaman onlar kodda da bir-birinin ardınca yerləşdirilməlidir. Gördüyünüz kimi, color dəyişəninə tərəvəzin rəngini soruşan arqumentli bir input funksiyası mənimsədilib. Biz müəyyən bir rəng daxil etdikdə, həmin rəng color dəyişəninə qiymət kimi mənimsədiləcək. Daha sonra bir şərt yoxlanılacaq. Color dəyişəninin qiyməti əvvəlcə də müəyyənləşdirilmiş yaşıl sözünə uyğundur, yəni bir-birinə bərabərdilər. Əgər eynilik təşkil edəcəklərsə, ekranda belə bir cümlə əks olunacaq, tapdığım bu yelpənəkdir. Növbəti addımda əgər color dəyişəni qırmızı qiyməti ilə
eynilik təşkil edəcəksə, ekranda əks olunacaq tapdığım bu pomidordur. Burada ən diqqət olunmalı məqamlardan biri soldan boşluqdur. Soldan boşluq gördüyünüz kimi 3-cü və 5-ci sətirlərdə qeyd olunub. Nə üçün 3-cü və 5-ci sətirlərdə soldan boşluq var? Çünki əgər halına uyğun, birinci rastlaşdığımız əgər halına uyğun icra olunan komanda gördüyünüz bu print komandasıdır. Növbəti əgər şərtinə uyğun icra olunan komanda isə bu print komandasıdır. Demək ki, biz budaqlanmanın şərtindən sonra müəyyən bir boşluq qoymalıyıq. Həmin boşluq budaqlanmanın istiqamətindən asılı olaraq soldan boşluqla yazılır. Nə üçün bütün budaqlanmalarda əmrlər sətrin əvvəlində soldan bir boşluq qoymaqla yazılıb? İndi onu nəzərdən keçirək. Çünki bütün budaqlanmaların şərti operatorları sətrin əvvəlindən yazılır. Əgər budaqlanmanın şərti operatoru sətrin əvvəlindən yazılırsa, əmr, növbəti əmr bir boşluqla yazılır. Növbəti slaydlarda göstərəcəyik ki, budaqlanmanın şərti operatoru sətrin əvvəlindən yox, boşluqdan yazılacaqsa, ondan sonraki əmr iki boşluqla yazılacaq. Gördüyünüz kimi, soldan boşluq iflərin əvvəlində yoxdur, printlərdən əvvəl isə soldan boşluq vardır. Soldan boşluq bildiyimiz kimi bir tab və yaxud da 4 boşluq düyməsi sıxılmaqla alınır. Proqram kodu icra olunur. Tərəvəz nə rəngdədir? Qırmızı rəngdədirsə bu pomidordur. Cavabı ekranda əks olunur. Narıncı rəngdədir yazılanda isə heç bir ekranda yazı əks olunmur. Hansısa digər cavabı daxil etdikdə proqram ekranda heç nə əks etdirmir. Elə təəssürat yaranır ki, proqram işləmir. Bəs biz nə etməliyik ki, digər cavab daxil edəndə tutaq ki, səhv haqqında məlumat verilsin. Bunun üçün biz proqram alqoritmində müəyyən bir əlavələr etməliyik. Alqoritmdə hansısa səhvin olduğu barədə ismarıcın əks etdirilməsini yerləşdirmək lazımdır. Bu tapşırığı bir-birinin ardınca gələn budaqlanmaları istifadə etməklə həll etmək mümkündür. Gəlin baxaq. Belə alqoritm səhv haqqında ismarıcı ekrana çıxarmağa imkan verir. Ekranda əks olunur, tərəvəz nə rəngdədir? Biz tərəvəzin rəngini daxil edirik. Əgər biz yaşıl rəngi daxil etmişiksə, əks olunur, tapdım bu yelpənəkdir və proqram öz işini dayandırır. Əgər biz yaşıl daxil etməmişiksə, səhv çıxır. Amma biz qırmızı daxil etsək də burada səhv haqqında ismarıc gələcək. Ekranda səhv yazılacaq. Amma biz müəyyənləşdirmişdik ki, qırmızı rəngi daxil edəndə tapdığım bu pomidordur cavabı ekranda əks olunsun. Demək ki, bu alqoritmin blok skemində müəyyən bir dəyişikliyə ehtiyacı var. Bugünkü dərsdə biz Python-da iç-içə budaqlamanı necə təşkil etməyi öyrənəcəyik və daxilində iç-içə budaqlama olan proqramlar yaratmağı öyrənəcəyik. Budaqlamanın daxilində Python dilinin istənilən konstruksiyasını o cümlədən daha bir budaqlamanı istifadə etmək olar. Gördüyünüz kimi birinci proqram kodu bizim yaşıl və ya qırmızı rəngdən başqa rəng daxil etməyimizi nəzərə almır. Sanki başqa rəng daxil edəndə proqram işləmir. Amma ikinci proqram kodunda gördüyünüz kimi yaşıl qırmızı rəngdən başqa əks halda halıda mövcuddur. Gəlin bunu bir qədər incəliyək. Color adlı dəyişənə tərəvəzin rəngini soruşan bir input funksiyası mənimsədilib. Biz tərəvəzin rəngini daxil etdikdə o color dəyişəninə qiymət kimi mənimsədiləcək. Əgər biz daxil etdiyimiz rəng yaşıldırsa, tapdım bu yelpənəkdir. Cavabı ekranda əks olunacaq. Əks halda, əgər bu rəng qırmızıdırsa, tapdım bu pomidordur. Halı ekranda əks olunacaq. Daha əks halda, rəng düzgün daxil edilməyib. Cavabı ekranda əks olunacaq. Gördüyünüz kimi, ikinci budaqlanmanın sintaksisi birinci budaqlanmanın qaydalarına tabe olur. Budaqlanmanın daxilində yerləşən əmrlər üçün soldan boşluq bu budaqlanmanın şərt operatorlarının yazıldığı soldan boşluqdan başlayaraq hesablanır. Gördüyünüz kimi bu print əmri də soldan iki boşluq qoymaqla yazılıb. Nə üçün print tapdım bu pomidordur əmrinin soldan iki boşluğu var? Çünki şərt operatoru sətrin əvvəlindən sağa doğru bir soldan boşluqdan yazılmış budaqlanmanın daxilində yerləşir. Yəni, əgər şərt operatoru sətrin əvvəlindən yazılırsa, ondan sonraki əmr soldan bir boşluqla yazılır. Əgər şərt operatorunun özü soldan bir boşluqla yazılırsa, ondan sonra icra olunan
əmir soldan iki boşluk qoyulmaqla yazılır. Yəni, belə bir halı nəzərdən keçiririk ki, if kale yaşıldırsa, print tapdım bu yelpənəkdir. Cavabı ekranda əks olunur. Əks haldanın içində bir şərt yoxlanılır. Həmin şərt rəngin qırmızı olduğu halı yoxlayır. Əgər rəng qırmızıdırsa, tapdım bu pomidordur. Ekranda əks olunur. Tamamilə əks halda isə rəng düzgün daxil edilməyib halı əks olunur. Gördüyünüz kimi proqram kodunda 2 if, 2 else operatoru var. Bu if-in else-i budur. Hər if-in öz else-i var. Gördüyünüz kimi if-else cütlüyünü müəyyənləşdirmək üçün biz xəttə nəzər yetiririk. Soldakı xətt hansı else-in hansı if-ə aid olduğunu müəyyənləşdirməyə imkan verir. Python dilində kiçə budaqlamanın sintaksisi bu şəkildədir. Xətlərin sayı ilə biz if-else cütlüyünün sayını müəyyənləşdirə bilirik. Gördüyünüz kimi birinci şərt yoxlanır. Əgər şərt ödəndikdə ikinci şərtə keçid alır. İkinci şərt ödəndikdə gördüyünüz bu əmr icra olunur. Bu əmr bu şərtin və bu şərtin ödənməsindən asılıdır. Əks halda müvafiq əmr icra olunur. Bu əks halda isə bu if-ə aiddir. Python-da iç-içə budaqlamanın sintaksisi gördüyünüz bu şəkildədir. Şərti operatorlar if, if, else, else. İki nöqtələr müvafiq yerlərdə qeyd olunub. Bir də soldan boşluqlar vardır. If-else şərti operatorlar cütlük xətt vasitəsilə birləşdirilir. Ona görə də kodun oxunuşu zamanı hər if üçün onun else operatorunu tapmaq asandır. Sətrin əvvəlindən əmrə qədər soldan boşluqların sayı xətlərin sayına bərabərdir gördüyünüz kimi. Xətt soldan boşluğun hesablanması üçün sərhəddir. Bir xəttin qarşısında yerləşən əmrlər budaqlamanın eyni bir budağında yerləşir. Python-da belə kodu sadələşdirən xüsusi if-elif-else konstruksiyası vardır. If-elif-else konstruksiyası bizə iç-içə budaqlanmanı daha sadə formaya gətirməyə imkan verir. Ümumiyyətlə, Python proqramlaşdırma dilində tərtibat mühiti elə qurulub ki, biz orada proqram kodunu daha da sadələşdirilmiş versiyalarını tapa bilirik. Bir çox hallarda bu Python proqramlaşdırma dilinin üstünlüyü sayılır. Məsələn, burada bayaq izah elədiyimiz proqram kodudur. Burada isə bir qədər fərqlidir. Bu proqram kodlarının nəticələri eynidir. Amma gördüyünüz kimi, burada elif konstruksiyasından istifadə olunub. Elif else if, yəni əks halda əgər mənasını verir. Bu proqram kodlarının fərqinə nəzər yetirdikdə, birinci proqram kodunda else-in daxilində şərt yoxlanılır. Digər proqram kodunda isə if-in icra olunduğundan sonra elif kodu icra olunur. Nə dəyişdi? Baxaq. Koddakı bütün soldan boşluqlar eynidir. Else if şərti elif şərtinə bərabərdir. İlk variantı xatırladır, lakin bu dəfə proqram kodu istifadəçinin istənilən cavabına reaksiya verməyə imkan verir. Gördüyünüz burada proqram kodu bu cür icra olunur. Birinci proqram kodundan ikinci proqram koduna keçid bu cür icra olunur. Python-da if, elif, else iç-içə budaqlanmanın sintaksisi bu şəkildədir. Gördüyünüz kimi şərt operatorları sətrin əvvəlindən yazılır, daha sonra şərtlər yazılır. Tamamilə əks haldanın qarşısında heç bir şərt olmur, çünki o əks halda halıdır. İki nöqtə müvafiq yerlərdə qoyulur. Əziz şagirdlər, platforma tapşırıqlarını yerinə yetirməyi unutmayın. Pandemiya ilə əlaqədar olaraq dezinfeksiya edici məhlullardan istifadə edin, məsafə saxlayın, özünüzü qoruyun. Sağ olun.